Salam, ATV qərargahda xoş gördük. Ramazan bayramının ikinci gününü yaşayırıq. Bilirsiniz ki, bu həftə, bayram həftəsidir, ölkədə 8 günlük tətil var. Sizin hər birinizə xoş istirahat arzulayırıq, biz iş başındayıq. Bayramlarımızı daha rahat qeyd etmək, daha yaxşı əhvalda olmaq üçün bu dönəmlər xüsusi karantin rejimi qaydaları ilə yaşamağa səbirli olmalıyıq. Səbriniz çatırsa, bir saati bərabər keçirək. Ölkənin və dünyanın gündəmində ən çox yer tutan məsələləri birgə müzakirə edək. Bayramları, kütləviliyi sevməyən insanları doğmalarından bütün mənalarda ayrı salmaq gücü və qüvvəsi olan bir virusla mübarizə aparırıq. Artıq dünya üzrə yoluxma sayı 5 milyon yarımı ötdü. Dünyanın 213 ölkəsi 346 mindən çox insan itkisi yaşayıb. Və bu itki sadəcə seyirci olaraq yox, mübarizə apararaq verilib. Bunu niyə vurğulayıram? Hər hansı təbii fəlakət baş verəndə və insanlar həyatını itirəndə anlayırsan ki, dünyasını dəyişənlərə həkim və ya alim kömək edə bilməzdi. Koronavirus qurbanlarının xilası üçün də bütün dünya alimləri, həkimləri və mütəxəssisləri birləşib və tam olaraq uğurlu bir nəticə yoxdur. Amma ümidverici bəyanatlar var, onlardan biri də Rusiyada səslənib. Ölkənin Elmlər Akademiyasının akademiki, Millətin Sağlamlığı Liqasının prezidenti Leo Bakirya deyib ki, bu yayın sonuna kimi COVID-19 virusuna qalib gəlmək mümkün olacaq. Hələlik isə qorunmaq üçün mümkün olan vasitələrdən istifadəyə məcburuq, məsafəli davranış, maska və tez-tez əl yumaq vacib qaydadır. Qeyri-iş günündə bizi tək qoymayan qonağımızı təqdim etmək istəyirəm. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri yanında Dövlət Məşğulluq Xidmətinin Əmək Bazarının Təhlili və Statistika Sektorunun müdiri Elçin Səlimov bizimlədir. Elçin müəllim, xoş gördük, xoş gəlmişsiniz, bayramınız mübarək. Dəvətinizə görə təşəkkür edirəm və bütün izləyiciləri salamlayıram və bayram ərəfəsində hamının bayramını təbrik edirəm və gələcək həyatlarında uğurlar arzulayıram. Ümidvaram ki, bu COVID-19-u da biz yaşayacaq və bu günləri bir tarix olaraq xatırlayacaq. Minnətdarıq sizə, Elçin müəllim, çox sağ olun. Siz də bizə qoşula bilərsiniz, 434-0913 nömrəli qaynar xəttimizə zəng edərək və ya 070-285-0602 WhatsApp nömrəmizə, atv.qərargah Instagram səhifəmizə yazaraq. Bugün nələrdən danışacaq, anonsa baxaq. Azərbaycanda koronavirusa yoluxanların sayı artdı. Buna səbəb nə oldu? Karantin dövründə işsiz qalanlara ayrılan 190 manat gələn ayda verilə bilərmi? Öncədən bron olunan aviabiletlərin qaytarılması hansı şərtlərlə həyata keçiriləcək? Bəli, bütün bu məsələlərin müzakirəsi üçün buradayıq. Elçin müəllim, bir daha xoş gördük. Əvvəla istəyirəm başlayaq ki, pandemiya dövründə necə qorundunuz və özünüz, ailə üzvləriniz nələrə riayət etmişsiniz? Biz həkimlərin tövsiyə etdiyi kimi maska və maksimum çalışmışıq ki, evdə. Mən isə özüm iş və ev başqa yerlərə, yəni ki, qohumlara da gedmirdi və evdə oturub, yəni bütün bu hadisələri izləyirdik, bir daha çalışırdıq ki, bu pandemiya dövründə həkimlərin tövsiyə etdiyi kimi və operativ qərargahın tövsiyə etdiyi kimi maksimum evdə qal. Mən hesab edirəm ki, düzdür, mən evdə qala bilmirdim. Demək olar ki, bütün bayramları, bütün ərəfələrdə biz işdə idik və işdən sonra ancaq evə gedirdik. Və digər, belə deyək, qohumlara getmək, hər hansı bir rayona getmək, onlar hamısı ləğv olunmuşdur. Elçin müəllim, ailə üzvləriniz arasında həkim də var deyəsən. Məndə ailə üzvləri hamısı həkimdir. Yəni, ailəmdə həyat yoldaşım həkimdir, evladlarım həkimdir. Yəni, onlar da bu sahədə, bu fürsətdən istifadə edib bütün həkimlərə qarşısında baş əyirəm. Yəni, bu günləri bütün dünya həkimləri göstərdi ki, yəni, onlar daha vaciblər. İnsan sağlamlığı və Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin Azərbaycan vətəndaşlarının sağlamlığına göstərdiyi diqqət və qayğı bir daha özünü büruzə tapdı və insanlar da bu tövsiyələrdən yararlanmalıdırlar. Mənə ən çox əfsuslar olsun ki, o cərimələr, karantin rejimini pozduqlarına görə cərimələr, rəqəmlər bəz böyük olduğuna görə mən istərdim ki, o rəqəmlər olmasın.
Çünkü indi karantin rejimi biraz yumuşaldığından sonra biz görürük ki say artımı da biraz çoktu. Vatandaşlar daha çok belə deyək də, bir-birlərlə təmasda olanda bəziləri maska taxmırlar, bəziləri əllərin. Burada ən birinci vasitə əlləri mütləq qorumaq lazımdır və ya spirtli məhlullarla, antiseptik məhlullarla bir də maskadır. Yəni yeganə bu günləri qoruyan odur. İnsan sağlamlığından, insan həyatından yüksək mən fikrimə görə heç nə yoxdur. Bəli, arzu və istəklərimizdə müəyyən müddətə belə deyək, təxirə sala bilərik. Əsas canımızın Problem sağlam de. Olmasıdır. Elçin müəllim, bilirik ki, pandemiya dönəmində bir çox sahələrdə insanlar iş yerlərindən itirə bildilər və yaxud da ki, bir çox sahələrdə gəlirlərini əldə etdikləri gəlirlərdən əziyyət çəkdilər və dövlət mütəmadi olaraq dəstək həyata keçdi. Eyni zamanda birdəfəlik ödəmələrlə bağlı, 190 manatlıq ödəmələrin verilməsi ilə bağlı məsələlər gündəmə gəldi və 2 ay müddətində bunlar həyata keçildi. May ayı artıq yekunlaşmaq üzrədir. 190 manatla bağlı, verilməsi ilə bağlı ödənişlərlə olan müddətdə nələri həyata keçirdə bildi, nə qədər vətəndaş bu yardımdan yararlana bildi? Buyurun. Qeyd edim ki, aprel ayından başlayaraq vətəndaşlar, məşğulluq xidmətində qeydiyyatda olan işsiz vətəndaşlar, eləcə də e-sosial portalından daxil olaraq qeydiyyatdan keçmiş, məşğulluq al sistemində qeydiyyatdan keçmiş vətəndaşlar, təqribən 20-dən çox internet resurslarına, yəni digər qurumların vergilərdə, Daxili İşlər Nazirliyinin, sonra Sərhəd Xidməti orqanlarının əmlakdan və digər bütün məsələ yoxlanılara 600 min nəfərə 190 manat bir dəfəlik ödəmə təyin olundu və onlar köçürüldü. May ayı üçün isə Respublikada fəaliyyət göstərən banklarda həmin vətəndaşlar üçün, birinci dəfə adam vətəndaşlar üçün, ikinci ay may ayı üçün həmin banklarda, Respublikada fəaliyyət göstərən banklarda kartlarla sifariş verildi və onlar həmin vətəndaşlar kartları götürərək ondan yararlana bilərlər həmin vəsaitdən. Elçin müəllim, ikinci ay üçün, may ayı üçün ödənişlərin verilməsi davam etdirilir. Davam etdirilir. Hazırda orada problem belə deyildi. Vətəndaş özü gedib kartını götürməlidir ki, gedib o həmin vəsaiti ala bilsin. Yəni problem yeganə odur. Biz tərəfdən heç bir problem yoxdur. Kartın götürülməsi ilə bağlı hansı üsulla belə deyək vətəndaşla kontakt qurulur ki və kartı vətəndaş belə deyək həmin bankların hər hansı bir filialına müraciət edir və orada siyahı var. Həmin siyahı uyğun olaraq həmin kartı götürür. Təşəkkür edirəm ki, mənim davam eləyəcəyim. Təəssüf ki, ötən həftə ölkəmizdə koronavirusa yoluxanların sayı pik həddə çatdı. Nəyi düz etmirik? Epidemioloqlar nə tövsiyə edir? Sujetimiz var, baxaq. Ötən həftə ölkəmizdə 1022 nəfər koronavirusa yoluxub. Epidemioloji vəziyyətin nəzarətdə saxlanılması, sağalanların sayındakı ciddi artım koronavirus təhlükəsinin aradan qalxması demək deyil. Bunu rəqəmlərdən də aydın görmək olar. Baş epidemioloq İbadullah Ağayev COVID-19 infeksiyasının heç bir ölkədə aradan qalxmadığını deyir. Həkim insanlara xüsusi çağırış etdi. Maska qoruyucu vasitədir. Maskadan hər hansı bir şəxs istifadə etmirsə, bilsin ki, yoluxma ehtimalı 100% ola bilər. Ara məsafə. Ara məsafə ən böyük tədbirlərdən biridir. Mütləq ara məsafəni gözləyin. Nəinki mağazalara girdikdə, küçədə kiminlə söhbət edirsinizsə, bu zamanda mütləq ara məsafəni gözləyin. Gördünüz ki, bizim həkimlərdən də dünyasını dəyişən oldu məhz bu infeksiyanın nəticəsində. Əgər deyilən bu tədbirlərə əhali riayət etməsə, yaxın günlərdə biləsiniz ki, müxtəlif tədbirlər görüləcəkdir. Azərbaycanda indiyədək 4122 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 2607 nəfər müalicə olunaraq sağalıb, 49 nəfər vəfat edib. 1466 nəfərin isə müalicəsi davam etdirilir. Həmin şəxslərdən 47-sinin vəziyyəti ağır, 58-sinin orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabil sayılır. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 270739 test aparılıb.
Yoluxmanın səngimədiyi Türkiyədə pandemiyanın tüğyən etdiyi ölkələrin siyasında 9-cu yerdədir. Bu virus qardaş ölkədə 4340 nəfərin həyatına son qoyub. Türkiyədə 33793 aktiv koronavirus xəstəsi var. Onlardan 45 günlük Əminənin sağalaraq evə buraxılması insanlar üçün ümid qaynağı olub. Körpənin valideynləri koronavirus xəstəsi olduğu üçün o qohumlarına təhvil verilib. Çocuğumu gördüm ama kucağıma alamıyorum çünkü ben pozitifim. Teyzesini getirdim. Allah hepinizden razı olsun. Çok kötü bir şey. Allah kimsenin başına vermesin yani. Annesi biraz nefes darlığı var. Elleri biraz soyulmaya başladı. Bazen nefes alamıyor. Siz 45 günlük körpəyə maska takılmasının şahidi oldunuz. Bu o deməkdir ki, virus yaş tanımır. Ölkəmizdə karantin qaydalarının yumuşaldılması heç də infeksiyanın bizə qarşı insaflı olacağı anlamına gəlmir. Özünüz, yaxınlarınız üçün maksimum məsuliyyətli olun. Yetər Kərimli, ATV Qərargah. Bəli, yetərə təşəkkür edirik. Yeri gəlmişkən son dünən açılan rəqəmləri bir daha xatırladaq ki, ölkəmizdə 140 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb, 101 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Hazırki dövrdə ölkəmizdə 4122 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 2607 nəfər müalicə olunaraq sağalıb, 49 nəfər isə vəfat edib və bütün bu rəqəmləri azaltmaq dəfələrlə deyirik bizim özəlimizdədir. Söhbətimiz davam edir. Elçi müəllim, may ayı üçün bir dəfəlik ödənişlərdən danışırdıq. Bank kartı vasitəsilə həyata keçilir, qeyd etdiniz. Elə vətəndaşlar var ki, rayon qeydiyyatındadırlar, ancaq Bakıda yaşayırlar. Həmin şəxslər ödənişi hardan almalıdırlar, necə almalıdırlar, bundan bağlı fikirlərinizi işləyək. Qeyd etdiyim kimi, həmin vətəndaşlar Bakı şəhərindəki həmin bankların filiallarına yaxınlaşıb həmin kartı ala bilərlər. O vəsaiti almaq üçün Bakı şəhərində hər bir bankomatdan bildiyimiz kimi istifadə edib həmin vəsaitdən yararlana bilərlər. Kartları özləri götürə bilməyən vətəndaşlar, kimsə, yaxın adamları bu kartlardan... Xeyr. Kartlar verilərkən şəxsən vətəndaş özü öz şəxsiyyəti vəsiqəsini təqdim edərək götürülməlidir. Davam eləyəcək Elçi müəllim. Koronavirus testinin nəticəsi pozitiv çıxan əməkdaşlarımızdan biri ilə əlaqə yaratmağa çalışırıq. Görək durumu necədir, özünü necə hiss edir. Xəbərlərdən tez-tez maraqlı reportajlarını izlədiyiniz Mahmud Rövşənoğlu bizimlə Skype bağlantısında olmalıdır. Mahmud, salam, xoş gördük, bizi eşidirsən. Salam Yaqut xanım, salam studiya, qonağımızda salamlayıram, hər vaxtınız xeyir olsun. Hər vaxtın xeyir, Mahmud. Bayramında mübarək olsun. Necə özünü hiss eləyirsən, necə də durum, bizə biraz məlumat ver. Sağ olun, çox sağ olun. Sizlə bahəm, mən də hər kəsi təbrik edirəm müqəddəs Ramazan ayı bayramı münasibəti ilə. Təəssüf ki, bu il Ramazan bayramını karantin şəraitində keçirməli oldum. Heç kəsə arzulamazdım, lakin belə bir qismət gətirdi. Lakin buna baxmayaraq olduqca yaxşıyam. Səhhətim, belə deyək, günbəgün irəliyə doğru gedir. Özümü daha gümrah hiss eləyirəm. Gələndə əgər müəyyən bir əzginlik, halsızlıq, iştahsızlıq, bu kimi əlamətlər var idisə, özümü belə deyək, nə tam sağlam, nə tam xəstə kimi hiss edirdimsə, orta bir vəziyyətdə idim. Lakin indi şükür Allaha həkimlərin sayəsində özümü tam gümrah hiss eləyirəm və bugün bir həftə tamam olub karantindəyim və düşünürəm ki, artıq çıxandan sonra tam sağlam, normal fəaliyyətimi davam etdirə biləcəm. Bəli, Mahmud, biz də bunu gözləyirik. Mahmud, belə deyək, karantin dönəmində insanın biraz daha çox vaxtı olur ki, düşünsün və bu proseslərdən keçən zaman nələrə riayət etmədiyini üzə çıxarda bilsin, aşkarlaya bilsin. Səndə belə bir hallar oldu mu? Ümumiyyətlə, psixoloji baxımdan nələri yaşadın, bunları niyə soruşuram? Çünki testdən keçən və bu cür durumda olan insanlara tövsiyən nə ola bilər? Bəli, tamamilə doğru buyurursunuz. Biz televiziya işçiləri olaraq maarifləndirmə işindən, bu pandemiya dövründən daha sıx əlaqəliyik, daha çox bu işlərdə iştirak edirik. Buna baxmayaraq, bu vəziyyətdə olmayana dək tam hiss eləmək, koronavirus təhlükəsini, pandemiyanın qlobal səviyyədə təhlükəsini və bizim insan orqanizmimizə nə qədər ciddi bir təhdid olduğunu insan o qədər də ciddi hiss eləmir. Lakin burada mən tam ciddiyyətimlə bunu anladım və artıq ekran başında yerləşən tamaşaçılara da çox inandırmağa çalışıram ki, yəni bu olduqca ciddi bir xəstəlikdir və ciddi yanaşma tələb edir.
bu müddət ərzində düşünməyə də çox vaxt oldu, götür-qoy etməyə vaxt oldu. Təbii ki, hər gün mən xəbərləri izləyirəm, eyni zamanda mətbuatı izləyirəm və daha, hər gün yoluxma sayı belə deyək, daha çox artır və düşünürəm ki, o insanları daha yaxşı başa düşməyə başlamışam və onların acısına belə deyək, daha çox yanıram. Çünki bilirəm ki, bu xəstəliyin nə olduğunu belə deyək, özümdə hiss etmişəm və bu səbəbdən belə deyək də, sağlamların siyasının artmasını daha çox sevinclə qarşılayıram və yenə də o yolxanlara Allahdan şəfa diləyirəm və inşallah onlar da sağlamlıqlarını tezliklə bərpa edərlər. Burada belə deyək, müalicə kursu davam etdirilir. Həkimlərin sayəsində indi mən ayıq üstəyəm, belə deyək, özümü tam yumruq hiss eləyirəm. Müəyyən, belə deyək, vitaminlər, müəyyən antibiotiklər, həm dərman, həm sistem vasitəsilə gündə hər gün zəmitamadə olaraq bu müalicə kursu keçirilir. Bugün test olundum, artıq 7-ci gündür ki, karantindəyəm və bugün mənə yaxma götürdülər. Sabah inşallah cavabı çıxmalıdır. Negativ çıxarsa növbəti gündə ikinci dəfə təkrar testdən keçəcəm və ikinci cavabda negativ çıxsa bildiyimə görə artıq məni evə yola salacaqlar və sonraki karantin müddəti evdə davam edəcək. Artıq bu həkimlərin tövsiyəsinə uyğun olaraq buna riayət edəcək. Ola bilsin ki, karantin müddəti evdə bir müddət qalmam tövsiyə olundu. Çünki bildirdiyim kimi olduqca bir ciddi xəstəliklə üzrəyik və tam sağalana dək həkim nəzarətində olmalıyıq. Ola bilsin ki, bu müddətdən sonra artıq sağlam belə deyək, işimə qayıda bildim tam sağlam şəkildə. Biz də sənin testinin cavabının negativ çıxacağını arzulayırıq, çıxmağını arzulayırıq. Daha doğrusu, Mahmud, mən də buradan bir müjdəli xəbəri sənə verim ki, bizim bilirsən ki, 100-dən artıq əməkdaşımız artıq testdən keçirildi və o testlərin cavabı bəllidir. Uşaqlarımızın hamısının cavabı negativdir ATV əməkdaşlarının və bilirəm ki, bu cavab səni də sevindirəcək. Eyni zamanda bir məqamda soruşum, işə qayıdandan sonra tamaşaçılar səndən hansı reportajı gözləsinlər, bu haqda düşünmüsənmi? Bəli, bu məsələdən də agahım, işdə insanlar, həmkarlarımız test olundular və mən də çox sevindim. Ən azından bu virusun belə deyək də, daşıyıcısı olaraq müəyyən bir insanlara zərər verməm şansım var idi, amma düşündüm ki, nə yaxşı ki, belə oldu. Çox az sayda bizim əməkdaşlarımızda bu xəstəliyə rast gəldi və o dostlarımızla da əlaqə saxlamışam. Onlar da özlərini çox yaxşı, gümrah hiss edirlər. İnşallah onları da tezliklə işlərinin başına qayıtmalarını arzu edirəm. Və düşünürəm ki, artıq bu, buradan çıxandan sonra işimə daha belə deyək, böyük güclə sərf edəcəm. Çünki ən azından buradakı həkimlərin hansı əziyyətdən keçdiyini mən canlı şahidi oldum. Biz təbii ki, həkimlərimizin əməyini təqdir edirik hər zaman onları dəstəkləyirik, lakin burada bunun canlı şahidi olmaq, onların hər saniyə, hər dəqiqə bizim necə qayğımıza qalması, bizə necə belə deyək, nəvazişlə yanaşması, səhhətimizin belə deyək, hər saat və saat nəzarətdə saxlanılması üçün səy göstərməsi, var gücləri ilə çalışması təbii ki, mənə çox dərin təsir bağışladı və əgər buradan sonra imkanım olsa yenidən bu cür xəstəxanalara baş çəkmək, həkimlərimizlə həm söhbət olmaq, mən düşünürəm ki, onların bu cür əməyinin geniş ictimaiyyətə çatdırılmasında daha böyük səy göstərəcəm, daha böyük səylə çalışacağım. Çünki həqiqətən burada həkimlər olduqca çətin bir şəraitdə çalışırlar. Onların geyimini siz ekran vasitəsilə də görürsünüz. O geyimdə həm nəfəs almaq, həm görmək görüntünü ümumiyyətlə çox çətindir. Yəni bütün bu ekip profka olduqca bir əziyyətli bir mühafizə geyimidir. Buna baxmayaraq, bununla yanaşı onlar hər dəqiqə, hər saniyə xəstələrin səhhəti ilə maraqlanırlar. Olduqca ağır bu xəstə keçirən insanlar var, bu ətrafda da bu insanlar var, mən şahid oldum. Düzdür, indi öz yaşımdan əlaqədar bu qədər də ağırlıq hiss eləmədim, lakin nisbətən yaşlı insanlar var, onlar çox ağır keçirirlər bu xəstəliyi və həkimlər onlara necə nəvazişlə, diqqətlə yanaşırlar, onların hər dəqiqə qayğısına qalırlar, özlərini belə artıq düşünmürlər, baxmayaraq ki, onlar da bir neçə müddət artıq öz ailələrindən kənarda qalıblar, öz yaxınları ilə görüşə bilmirlər, növbəli şəkildə çalışırlar və daha sonra karantin şəraitində belə deyək də, istirahat eləyirlər, yaxınları ilə görüşmə imkanları yoxdur. Bu səbəbdən düşünürəm ki, buradan çıxandan sonra həm öz həmkarlarıma, həm özüm başlıca olaraq bu cür reportajlar
reportajların yayımlanmasında və insanlara bizim həkimlərimizin bu cür belə deyək, böyük əməyinin nə dərəcədə önəmli olması barədə insanlara daha ətraflı məlumat vermək imkanım olacaq. Təşəkkür edirik, Mahmud, uğurlar arzulayırıq. Davam edirik. Elçin müəllim, tamaşaçı sualları daxil olur. Mən istəyirəm onları səsləndirəm, çünki efirimizi mütəmadi izləyirlər və mütəxəssisdən cavablarını alsalar daha doğru olar. Bəzi vətəndaşlara 190 manatın verilməsi ilə bağlı mesaj gəlməyib. Ümumiyyətlə, bu vətəndaşlar hara müraciət etməlidir? Nazirliyin 142 qaynar xəttindən müraciət edərək özlərin qeydiyyatdan keçirirlər və onlara rəsmi cavab veriləcəkdir. Daha bir sualımız var. 76-12 nömrəli abunəçi yazır ki, salam, bacım may ayı üçün kart alıb, ancaq balans sıfırdır, pul nə vaxt veriləcək? Yaxın günlərdə, yəni bu günlərdə bəlkə də bir daha yoxlasın, bəlkə də oradadır pul vəsait. Yəni bütün vəsait may ayının sonuna qədər karta oturmalıdır. Bəli, may ayında bütün vəsaitlər vətəndaşların kartlarında oturacaqdır. Elçin müəllim, bir məqama toxunmaq istəyirəm. Bu 190 manat ala bilməyən vətəndaşlardan ən çox gələn mesajlar belədir ki, bizə daxil olan mesajlar odur ki, yoldaşınız haqqında məlumat yanlışdır, müqaviləniz var və yaxud da ki, siz az təminatlıq kriteriyasına uyğun deyilsiniz. Bununla bağlı müraciətdə gəlir. Bu cür mesajlar alan vətəndaşlar iddia edirlər ki, bu belə deyil. Məsələyə aydınlıq gətirmənizi istəyirəm. Nədir əslində məsələyə mahiyyəti? Mən veriliş başlarında qeyd elədim ki, biz məşğul olan sistemdə qeydiyyatda olan vətəndaşlar, işsiz vətəndaşlar hamısı Respublikanın bütün qurumlarının elektron portallarından yoxlanılıb. Və yoxlanıldıqdan sonra bəzi vətəndaşlar yəni məlumatları düzgün yerləşdirə bilmirlər. Biz vətəndaşların qeydiyyatını asanlaşdırmaq üçün e-sosial portalından həmin onlar vətəndaşlar özləri haqqında minimum məlumatları yerləşdirirlər. Bəziləri telefon nömrələrini düz yazmır, bəziləri evlilik haqqında məlumatları düz vermirlər. Bəzi vətəndaşlar var ki, yəni ailəsində belə deyək, münasibətlər pozulub və onlar rəsmi olaraq məhkəmə qaydasında boşanıb, ancaq şəxsiyyət vəsiqələri dəyişməyib. Və o, bəzi vətəndaşların isə o gəlirlər, bir misal gətirim, hər hansı bir belə deyək, qiyməti baha olan hər hansı bir əşya kreditə götürüb və ya bankdan kredit götürüb və o kreditləri ödənir. Digər halda isə kommunal xərcləri məsələn ay ərzində 100 manatdan çox civarında ödəniş edir. Və sual olunur, bu kreditlərin və ya digər ödənişləri hansı pul əsasında ödənilir. Əmək müqavilələri də bəzi vətəndaşlar, onlar, bu mənim subyektiv fikrimdir, özlərinə gələcək pensiya çıxmağa görə özlərinə əmək stajı yazdırırlar və onlar bildiyimiz kimi bütün əmək müqavilələri bizim elektron sistemdə var və vətəndaşın özünün çoxlarının xəbəri yoxdur. Xəbəri yoxdur ki, onun adına müqavilə var. Nə vaxtsa kimsə götürüb onun müqaviləsi yazıb və ya nə vaxtsa işdən çıxarılıb, həmin əmək müqaviləsi onunla pozulmayıb, qeydiyyatdan çıxarılmayıb. Bu vətəndaşın öz marağındadır. Vətəndaşlar özləri haqqında məlumatları belə deyək, nə varsa onu yazmalılar. Bəzi vətəndaşların bizdə biraz o məsələn avtomobillə bağlı bəzi vətəndaşların adına vətəndaşın adına avtomobillər qalır. Onlar alqı-satqı deyil. Notariat kontorlarında bir-birinə davernis verməklə də, yəni vəkalətnamə verməklə onlar rəsmiləşdirirlər. Bütün bunlar Daxili İşlər Nazirliyinin Dövlət Yol Polisinin internet portalında var. Bəzi insanların adına 3 və ya daha çox maşın var. Bəzilərinin heç xəbəri də yoxdur. Biz biraz, bilmirəm, bu da mənim subyektiv fikrimdir, sənədləşməyə biraz laqeyd yaraşırıq. Bəli, sənədləşmə məsələsində biganə yanaşırıq. Davam eləyəcək, Elçin müəllim, qısa fasiləyə ayrılırıq. Sonra biz studiyada sizi gözləyirik. ATV qərargaha baxırsınız, virusun dünyaya yayıldığı Çindən xəbərimiz var. Bugün Çin
hansı durumdadır? Ümumiyyətlə, pandemiya dönemindən sonra neler yaşandı? Orada işleyen, yaşayan həmvətənlərimizin, tələbələrin durumu necədir? Bütün bunlar haqqında bizə Azərbaycanın Çindəki Fövqəladə və Səlahiyyətli Səfiri Əkrəm Zeynallı məlumat verəcək. Əkrəm müəllim, xoş gördük, salamlayırıq sizi. Axşamınız xeyir olsun. Çox sağ olun. Əkrəm müəllim, Çinin bir sıra şəhərlərində koronavirusun ikinci dalğasının yayılması ilə bağlı xəbərlər gəlir. Əsasən də Rusiya ilə sərhəd bölgələrdə. Bugün durum necədir, vəziyyət necədir? Əvvəl istəyirdik bu haqda bizə məlumat verəsiniz. Təşəkkür edirəm, Yaqut xanım. İlk öncə istəyərdim bu xoş fürsətdən istifadə edərək həm sizin, həm də ATV kanalından bütün seyircilərini və bütün xalqımızı müqəddəs Ramazan bayramı münasibətindən təbrik edeyim. Hər birinizə gözəl bayram əhval ruhiyyəsi, möhkəm can sağlığı, eləcə də bol xruzu bərəkət arzulayım. Sualınıza gəldikdə qeyd etmək istərdim ki, bugün Çində ümumiyyətlə vəziyyət stabildir, pozitiv dinamika deməli müşahidə olunur. Sizin də qeyd etdiyiniz kimi bir müddət öncə Xeylunciyan əyalətində, yəni Çinin Rusiya ilə sərhəddində belə həyəcan verici xəbərlər gəlməyə başlamışdı və daha sonra isə Cilin əyalətinin Şulan şəhərindən də bənzər deməli narahatlıq doğuran xəbərlər gəlirdi. Amma hökumət çox ciddi addımlar ataraq çox qısa bir zamanda vəziyyəti nəzarət altına aldı. Demək olar ki, həm Xeylunciyan əyalətində eyni zamanda da Cilin əyalətində vəziyyət yaxşıdır. Yəni artıq yayılma, ümumiyyətlə demək olar ki, yayılma ilə bağlı hər hansı bir məlumat yoxdur. Dünən cəmi 11 yoluxma halı olubdur. Bunun da hər biri daxili Monqolistan ərazisinə deməli payına düşür. Onların hər biri deməli gətirilmə haldır, daxili hal deyil. Yəni siz bilirsiniz ki, Çin Xalq Respublikası deməli beynəlxalq uçuşları dayandırmayıbdır. Bir çox istiqamətə Çindən uçuşlar həyata keçirilir və bu baxımdan da deməli xaricdən Çinə qayıdan Çin vətəndaşlarının deməli gətirmə dediyimiz, yəni idxal olunan koronavirus daşıyıcılarının rəqəmlər belədir. Amma ümumiyyətlə biz rəqəmlərə baxsaq, 1,5 milyard əhalisi olan Çin Xalq Respublikasında bugün cəmi 119 xəstə müalicə olunur. Onun da 79 nəfəri məhz materik hissəsinin payına düşür və belə bir böyük ərazi və belə bir böyük əhalidə bu rəqəm kifayət qədər kiçikdir və o baxımdan da hesab edirik ki, hazırki mərhələdə hansısa bir ikinci dalğanın gəlişindən və yaxud Çində koronavirusun yayılması ilə bağlı vəziyyətin nəzarətdən çıxacağını demək əsassız olardı və belə bir fikir yürütmək də hazırki mərhələdə mümkün deyil. Əkrəm müəllim, Azərbaycanlıların durumu ilə bağlı nə xəbərlər var? Ümumiyyətlə, yoluxanlar arasında Azərbaycanlılar var idi mi, sağaldılarsa onların hazırki vəziyyəti necədir? Bununla bağlı nə xəbərlər var? Çox şükürlər olsun ki, epidemiya başladığı dönəmdən, yəni yanvar ayının əvvəllərindən etibarən bugünkü günə qədər heç bir Azərbaycan vətəndaşının koronavirusa yoluxması ilə bağlı fakta biz rast gəlməmişik. Yəni belə bir fakt yoxdur. Şükürlər olsun ki, heç bir vətəndaşımız deməli koronavirusa yoluxmayıbdır. Bütün azərbaycanlıların, buradakı vətəndaşlarımızın səhhəti normaldır, əhval ruhiyyələri çox yaxşıdır. Siz bilirsiniz ki, biz epidemiyanın epicentri olan Uxan şəhərində bizim 6 vətəndaşımız var idi. Onların böyük əksəriyyəti tələbələr idi və ölkə başçımızın tapşırığı ilə biz deməli ən ilk ölkələrdən biri idi ki, oradakı tələbələrimizin təxliyəsini həyata keçirtmişdik. Digər ölkənin digər bölgələrində olan azərbaycanlılarımız isə o dövrdə birbaşa uçuşların hələ dayandırılmadığından ölkəyə qayıtmaq imkanları olmuşdu və onlar da bugün Azərbaycanda olan vətəndaşlarımızla da bizim əlaqəmiz var. Çünki Çində geniş yayılmış WeChat sosial şəbəkəsində Çindəki bütün azərbaycanlıların vahid bazasını, məlumat bazası yaradılmış bir qrup var və o qrupda biz mütəmadi olaraq vətəndaşlarımızın vəziyyəti ilə maraqlanırıq. Onların Azərbaycanda və yaxud Çində olmasından fərqli olmayaraq, yəni asılı olmayaraq biz hər bir vətəndaşımızla maraqlanırıq və bugünkü günə qədər hər hansı bir vətəndaşımızda koronavirus aşkarlanmamışdır və onların səhhəti çox yaxşıdır və
keçen hafta biz video konferans keçirdik. Çin'in bir çox eyaletlerində dört bir yanında məskunlaşmış Azərbaycanlarımızla, tələbələrimizlə bu video konferansa Azərbaycandan da deməli hazırda Azərbaycanda olan deməli soydaşlarımız da qoşulmuşdular. Yəni Çinlə bağlılığı olan epidemiya pandemiya səbəbindən bu ölkəni tərk etmiş vətəndaşlarımız da qoşulmuşdular. 2 saatdan yuxarı davam edən konferans zamanı biz bütün deməli pandemiyanın yaratdığı Çində yaşayan Azərbaycanlılar üçün yaratdığı çətinliklərlə bağlı fikir mübadiləsi aparmışdıq və konferans zamanında da hər hansı bir vətəndaşımızın deməli yoluxması ilə də bağlı bir fikir səsləndirilməmişdi. Yəni demək olar ki, belə bir hal yoxdur. Mənim müsahibələrinizin birində qeyd etmişdiniz ki, təhsildən qalan tələbələrə səfirlik kömək edəcək. Ümumiyyətlə, təhsil prosesindən geri qalan bu dönəmdə tələbələrimiz var mı? Onların hansı problemləri var və necə dəstək olacaqsınız? Bəli, deməli bizim qarşımızda səfirlik olaraq bu gün aktual duran qarşımızdakı ən əsas məsələlərdən, ümumi məsələlərdən biri təhsilini yarımçıq qoymuş tələbələrimizin rahat, heç bir maniyyəsiz yenidən təhsillərinə qayıtmalarıdır. Çünki bilirsiniz ki, onların bəziləri həyəcan şəraitində tərk etmişlər ölkəni. Baxmayaraq ki, Çin Xalq Respublikasının həm hökuməti, həm təhsil nazirliyi deməli, həmin ərəfədə heç bir tələbənin ölkəyə qayıtmamasını xahiş edirdi və onlar tam zəmanət verirdilər ki, Çin Xalq Respublikası hökuməti tərəfindən ciddi addımlar atılıbdır və xarici tələbələrin yoluxması riski kifayət qədər aşağıdır. Onlar universitetlərin deməli texniki problem yarandı və Əkrəm müəllimlə söhbətimizi mümkün olsa biraz sonra davam elətdirəcəyik. Elçin müəllim, qayıdaq 190 manatlıq ödəmələrlə bağlı gələn suallara. Əsasən də insanları maraqlandıran məqamlardan biri də odur ki, operativ qərargah karantin müddətinin uzadılması ilə bağlı addımlar atıla bilər kimi bəyanatlar verəndən sonra maraqlanırlar ki, 190 manatlıq ödəmə gələn ayda davam edəcəkmi? Bununla bağlı hansı fikirlər var? Azərbaycan Respublikanın Prezidenti hörmətli cənab İlham Əliyev tərəfindən 90 min ictimai haqqı ödənilən ictimai şeyləri yaradılmışdır. Və bu günləri 50 mindən yaxın vakansiya iş yerləri var bizim məşğulluq alt sistemində. Həmin vətəndaşlar indi də bildiyimiz kimi biraz karantin rejimi biraz yüngülləşdirir və işləyə bilərlər. Yəni məşğulluq xidmətləri orqanları hal-hazırda 190 manata imtina olunmuş vətəndaşlara təklif edirlər. Vətəndaşlar özləri də müraciət eləyə bilərlər. Həmin ictimai işlərə yerli icra hikməti orqanlarının orada səhvləmirəmsə komissiya yaradılıb və həmin orqanlarda vətəndaşlar seçilir. Yəni daha çox belə də sosial durumu aşağı olan vətəndaşlar seçilir və onlar yenidən internet portallarından yoxlanılaraq və həmin işlərə göndərilir. Və həmin işlərdə həmin vətəndaş dost iş mərkəzi ilə müqavilə bağlayır. Və həmin yaşadıqları ərazi üzrə onlar müəyyən sosial işləri görürlər. Orada karantin rejiminin olduğuna görə tibbi işlərdir və digər belə deyək də köməkçi vəzifələr də işləyirlər və 250 manatda əmək haqqı alırlar. Əgər mənim şəxsi fikrimi bilirsiniz, mən 190 manat verməkdənsə hər hansı bir vətəndaş gedib hər hansı bir işlə təmin olunsa daha çox və bu daha belə deyək müddətli olar və bəli, bu onun artıq iş yeri kimi. Bəli, və iş yerində hər bir işçi özünü göstərməklə daha yüksək pillələrə qalxa bilər. Mən demirəm bu ictimai işlərdə digər işlərlə var və işə götürənlər bu dəqiqə hamısı yaxşı işçilər axtarır, yəni mütəxəssislər axtarır, təcrübəli insanları axtarır.
bəzi mütəxəssislər var da, əgər bizim elektron saytımıza tanış olsunuz vakansiyalarına, orada o qədər rəngarəng vakansiyalar var ki, yəni hər bir vətəndaş gedib həmin saytdan yararlanaraq özünə iş tapa bilər. Davam edəcək İlçin müəllim. Çindəki səfirimiz Əkrəm Zeynallı yenidən Skype bağlantısında olmalıdır. Əkrəm müəllim, sonuncu sualdan başlamaq istəyirəm. Tələbələrin dəstək, tələbələrə dəstək ilə bağlı danışırdıq. Hansı ki, təhsilini bu dönəmdə yarımçıq qoyan tələbələrə səfirlik dəstək göstərəcəkdir. Hansı dəstəkdən söhbət gedir? Bir daha bunu aydınlıq gətirək. Bir qədər öncə qeyd etdiyim kimi, tələbələrimizin bir çoxu pandemiya səbəbindən müəyyən problemlərlə üzləşmişdilər. Yəni, onlar təhsillərini burada qalıb davam etdirməli olduqları təqdirdə, yəni ölkəyə qayıtmışdılar və onlayn təhsil davam etdirməli olmuşdular. Yəni, əlbəttə, bizim bu konfransda da bəzi tələbələrimiz məlumat verirdilər ki, saat fərqi baxımından, ondan sonra internet bağlantısı səbəbindən, eyni zamanda müəyyən qədər universitet şəraitinin yəni evlərdə olmaması səbəbindən onlar bəlkə də deməli təhsillərini tələb olunan səviyyədə davam etdirə bilməmişlər və onlar narahatdılar ki, universitetlər daha sonra bu kimi məqamları əsas götürərək onlar üçün süni problemlər yarada bilər. Burada səfirliyin əsas deməli kömək eləyə biləcəyi məsələ ondan ibarətdir ki, biz bütün tələbələrimizə tövsiyə etmişik ki, hər biri universitetləri ilə əlaqəsini səfirlik vasitəsilə qursun. Çünki səfirlik məhz onları müdafiə etmək niyyətindədir və biz artıq Çinin Təhsil Nazirliyi ilə də müvafiq ilkin belə razılıq əldə eləmişik ki, Azərbaycanın tələbələrinə yenidən təhsillərini, yəni dayandırdıqları, müvəqqəti olaraq dayandırdıqları yerdən davam etdirmək imkanı yaradılmalıdır və ilkin olaraq belə bir müsbət yanaşma Çin tərəfindən var, Təhsil Nazirliyindən, universitet tərəfindən. O tələbələrimizin ki, hansının ki, doğrudan da problemləri yaşanacaq, biz də səfirlik olaraq onlarla birlikdə bu həm universitet rəhbərliyi ilə və eyni qaydada Təhsil Nazirliyinin rəsmiləri ilə də bu məsələni müsbət həll etməyə çalışacaq. O baxımdan da elə sizin efir vasitəsindən də istifadə edərək bütün tələbələrimizə üst tutmaq istəyirəm, üst tutaraq qeyd etmək istəyərdim ki, əgər hansısa tələbəmizin təhsili ilə bağlı problemi yaranarsa, çəkinmədən Azərbaycan səfirliyindəki qaynar xəttə müraciət edə bilər və biz dərhal buna reaksiya verib onların məsələsini həll etməyə çalışacağıq. Əkrəm müəllim, son olaraq qısaca bir məqamı da soruşmaq istəyirəm. Çin təcrübəsi deyilən bir fikir var dünyada. Hansı ki, Çin təcrübəsinə əsasən bütün dünya izolyasiya qaydalarını tətbiq etməyə çalışır. Çin nəyi elədi və necə elədi ki, bu virusun üzərində belə deyək, hakimiyyəti ələ ala bildi qismən də olsa? Təşəkkür edirəm. Çox maraqlı sual verdiniz. Bu sual bəzən mətbuat orqanlarında belə bir fikir səsləndirilir ki, necə ola bilər ki, 1,4 milyard, yəni 1,5 milyarda yaxın əhalisi olan və 9 milyon 300 min kvadrat kilometr ərazisi olan böyük bir ölkədə cəmi 84 mindən yuxarı insan yoluxdu bu xəstəliyə və necə ola bilər ki, 4 mindən bir az artıq insan tələf oldu və Çin bunu nəzarətə ala bildi və bəziləri ittiham edirdilər ki, bu rəqəmlər kiçildilmiş rəqəmlərdir. Amma mən sizə tam səmimiyyətimlə qeyd edə bilərəm ki, bu rəqəmlər real rəqəmlərdir. Çünki Çin xalqının deməli nizam intizamı məhz bu nəticəyə deməli səbəb olmuşdur. Mən bir faktı sizə qeyd etmək istəyirəm. Bugün 1,5 milyard əhalisi olan Çində bir nəfəri belə bugün siz qoruyucu maskasız görə bilməzsiniz. Yəni böyük 25 milyonluq belə böyük şəhərlərdə, yəni Şanxayda 20 milyonluq Pekin şəhərində siz küçələrə çıxsanız bir insanı belə maskasız görə bilməzsiniz. Siz hər hansı bir iaşə obyektinə, hər hansı bir ticarət obyektinə bir nəfəri də belə, yəni onun hərarətinin ölçülmədən daxil olmasını görə bilməzsiniz. Bir maraqlı xüsusi bir məqamı sizə qeyd edeyim. Deməli, may ayının 22-sində ümumçin xalq nümayəndələri yığıncağının bu Çin parlamentidir. Onun açılış sessiyası keçirildi və bu Çin Xalq Respublikasının siyasi həyatının ən vacib
hadisəsidir və Çinin rəhbəri də bu tədbirdə iştirak edirdi. Baxmayaraq ki, bütün insanlar bir gün qabaq xüsusi testdən keçirilmişdilər, COVID əleyhinə testdən yoxlanılmışdılar, amma hər bir səfirlər də daxil olmaqla bütün insanlar o iclasda qoruyucu maskalardan istifadə edirdilər. Bax, belə olduğu təqdirdə, belə ciddi nizam, intizam bugün Çinin bu bəlanın öhdəsindən uğurla gəlməsinə səbəb olmuşdur. Təşəkkür edirik, Əkrəm əlim. Minnətdarıq ətraflı məlumata görə. Çox sağ olun. Mən təşəkkür edirəm birbaşa bağlıqda görə. Uğurlar arzulayım. Sağ olun. Bəli, 3 məqamın əsas olduğunu Çindən də bir daha təsdiqlədilər. Məsafə saxlamaq, maska taxmaq və əl yumaq. Yeri gəlmişkən bir məlumatı diqqətinizə çatdırım. Bugündən Mədəniyyət Nazirliyinin tabeliyində fəaliyyət göstərən Heydər Əliyev mərkəzləri, muzeylər, tarix mədəniyyət qoruqlarında açıq qapı günləri başlayır. 28 may Respublika günü və Ramazan bayramı münasibəti ilə yaranmış qeyri-iş günlərində vətəndaşların asudə vaxtının səmərəli təşkil olması məqsədi ilə 25-28 mayda adı çəkilən müəssisələrə giriş sərbəst olacaq. Müəssisələrin fəaliyyəti Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən təqdim olunan zəruri sosial davranış və sanitar epidemioloji qaydalara metodik göstərişlərə uyğun həyata keçiriləcək. Bu məkanlara baş çəkərkən mütləq maskanız olsun. Davam edirik. Elçin müəllim, ictimai işlərdən danışırdıq. Hansı vakansiyalar üzrə vətəndaşlara iş təklif edirsiniz? Mən dediyim kimi, əvvəl qeydlədiyim kimi bu ictimai işlər, haqqı ödənilən ictimai işlər, yəni o epidemioloji işlərdə işləyirlər. Orada belə də abadlıq işlərində və sosial işlərdə və digər işlər, bunu sadalamaq olar. Ən bir məqama toxunmaq istəyirəm. O 190 manat imtina olunmuş vətəndaşlara haqqı ödənilən ictimai iş təklif edəndə əksəriyyəti imtina edir. Burada sual doğurur ki, 190 manatı almaq və ya işləyib 250 manatı almaq və o 250 manat ictimai işlərdə o mən elə başa düşürəm ki, hər bir insan hər hansı bir vəzifədə, vəzifədin adından asılı olmayaraq işlədikcə belə deyək, daha yüksək vəzifələrə qalxar. Əsasən də gənclər üçün mən deyərdim. Mən tək bu haqqı ödənilən ictimai işləri demirəm. Bu günləri məşğul ol sistemində xeyli vakansiya vardı ki, həmin insanlar həmin vakansiyalardan yararlana bilərlər. Və bununla yanaşı Dövlət İmtahan Mərkəzində dövlət qulluğuna qəbul olmaq üçün belə deyək, müsabiqə və müsahibə mərhələsindən keçərək onlar da bəzi vətəndaşlar deyir ki, bəzən cənab prezidentə və ya xanım Mehriban Əliyev və birinci vitse prezidentə müraciət məktubu yazdılar ki, xahiş edirəm mənim evladımı filan gömrük komitəsində mi, İqtisadi İnkişaf Nazirliyində mi və digər dövlət qulluğuna aid olmaq. Belə götürəndə həmin orada çətin heç bir şey yoxdur. Yəni ki, bir neçə qanunvericilik aktlarını öyrəndikdən sonra müraciət eləsinlər və test mərhələsindən keçərək müsahibə yollayırlar, onlar qəbul oluna bilərlər. Bu günləri bizim nazirlikdə demək olar ki, əksəriyyəti mən deyərdim ki, bəlkə də səhv etmərəm, 95% həmin o müsabiqə və müsahibə etapından keçən, mərhələlərindən keçən insanlardır ki, gəlib bizdə işləyirlər. Vətəndaşlar da bundan hər bir vətəndaş ali təhsil müəssisəsini bitirdikdən sonra gəlib yararlana bilərlər. Bu günləri üzr istəyirəm, bizim Dövlət Məşğulluq Xidmətinin göstərdiyi xidmətlərdən ən böyük, ən vacibi də peşə hazırlığı kurslarıdır. Peşə hazırlığı kursları hər hansı bir peşə üzrə vətəndaşlar peşəyə yiyələnərək orada müqavilələr 4 tərəfli olur və ya 3 tərəfli, 4 tərəfli müqavilə əsasında peşə hazırlığı kurslarına cəlb olunmuş insanlar həmin peşə kurslarını bitirdikdən sonra işlə təmin olunurlar. Eləcə də onlara təqiqə 250 manat Respublika üzrə minimum məhqi məbləğində 250 manat məbləğində təqayüd ödənilir. İlçin müəllim, tamaşaçı suallarını səsləndirmək istəyirəm. Ələkbərov Arif adlı tamaşaçımız yazır ki, mən 190 manatımı poçt vermir, fin açmır deyirlər, amma ikinci kartımdan pul çəkdim. Bu necə olur? Bu vəsait ona köçürülüb.
Yəni fin açmaq o belə də bizim nazirliyin problemi deyil. Bütün problemlər poçtla həll olunmalıdır. Əgər ikinci kartı götürübsə, birincini poçtdan çəkib fin açılmırsa, nəsə o yəqin internet belə deyək sistem üzərindəndir. Onu mən elə başa düşürəm ki, o Azərpoçtla araşdırmalıdır həmin məsələ. Məsələn, əgər ikinci dəfə vəsait köçürülübsə bank kartına, birinci vəsait mütləq olur. Aynur Həsənova adlı bir tamaşaçımız yazır ki, salam, mənim nömrəmdən Həziyev Babaş Azay oğlu sosial müavinətlə bağlı səhvən qeydiyyatdan keçib, ona gələn SMS-lər mənə gəlir, poçta, banka da getmişəm, hələ ki bir nəticə yoxdur, çox xahiş edirəm, yardımcı olun. Onu tanımasam da istərdim ki, özünə düşən pulunu götürə bilsin. Ehtiyacı var, yəqin ki, çox sağ olun, təşəkkür edir. Çox maraqlı bir məqamdır. Həziyev Babaş Azayoğlu, əgər bizi də buradan eşidirsə, yəqin ki, bu qeydiyyatdan keçərkən nömrəsini səhv yazıb. Buyurun, sizdən eşidək. Mən, o, yaxşı olardı ki, həmin xanım müraciət eləsin, 142, Nazirliyin 142 qaynar xəttinə onu araşdırılıb yönləndirə bilərlər. Ancaq mən qeydlədim, biraz əvvəl qeydlədiyim kimi, görürsün, nömrəni verib. Bəlkə də burada ən pisi odur ki, vətəndaş özü qeydiyyatdan keçmir. Kimdənsə xahiş edir, onu qeydiyyatdan keçirsinlər. Bəli. Yəni, bu ən böyük məqamlardan biridir. Həmin vətəndaşlar da mən indi, mənim subyektiv, mən dəqiqliklə bunu deyə bilmərəm. Bəziləri qohumdular, bəziləri hər hansı bir haqq olduqda keçirirlər qeydiyyatdan. Yəni, yaxşı olardı ki, vətəndaşlar özləri qeydiyyatdan keçirlər. Yəni, özləri haqqında məlumatları daxil edərək və belə də internet portallarından onlar, indi siz görürsünüz, o sual çıxıb. Vətəndaş indi harasa bəlkə də müraciət edir ki, şikayət edir ki, mənə SMS gəlməyib. Mənə SMS gəlməyib və mənə düşdüyü halda mən bu bir dəfəlik ödəmədən yararlana bilmirəm. Digər vətəndaşa isə gəlib. Vətəndaş o özü axtarmaqdan ki, onu belə deyək, həmin xanım sağ olsun ki, axtarır həmin vətəndaşdır ki, sizin sizə vəsait gəlib, nömrəni düz yazmamız. Elçi müəllim, davam eləyəcəyik. Fövqəladə vəziyyət rejimini ləğv edən Gürcüstan hökuməti ictimai sağlamlıq haqqında qanuna dəyişikliklər edib. Biz bu barədə məlumat vermişdik. Dəyişiklik hökumətə bəzi məhdudiyyətlər üçün səlahiyyət verir. Daha ətraflı Gürcüstan parlamentinin deputatı Mahir Dərziyev məlumat verəcək. Bu qanunun mahiyyəti ondan ibarətdir ki, fövqəladə vəziyyət elan etmədən hökumətin bir sıra məhdudiyyətlər, yüngül məhdudiyyətlər, qadağalar tətbiq eləmək səlahiyyəti hökumətə verilir. Bizim əhalimiz, vətəndaşlarımız buna anlamlı yanaşırlar. Çünki hər şey bizim vətəndaşımızın sağlamlığı üçün, ictimai sağlamlığın qorunmasına xidmət edir. Bu qanun bu məqsədlə rəli sürülübdür, qanun təşəbbüsü, qanunvericilik təşəbbüsü və eyni zamanda da elan olunub ki, yaxın dövrlərdə, yəni iyulun 1-də və ən gecə iyulun 15-də bu məhdudiyyətlər tamamilə aradan qaldırılacaqdır. Eyni zamanda Gürcüstan iyun ayının 15-dən ölkədə daxili turizmin açılacağını Gürcüstan hökuməti elan edibdir. İyul ayının 1-dən ölkə artıq qapılarını xarici turistlərin özünə açır və eyni zamanda da beynəlxalq aviasiya daşımaları artıq bərpa olunur. Təşəkkür edirik Mahir müəllimə. Tamaşaçı sualları ilə davam edirik. 88-20 nömrəli abunəçi yazır ki, qeydiyyatım Füzuli rayonunadır. 190 manata görə mesaj gəlib ki, kartı gedib götürün. Kartı Füzuli rayonundan götürməliyəm, yoxsa bankın Bakıdakı filialından da ala bilərəmmi? Əvvəl qeyd etdiyim bankın, hər hansı bir bankın Respublikanın hansı ərazisində yerləşdiyindən asılı olmayaraq həmin filialdan götürə bilər kartı. Və bankomatlar da lap xarici ölkələrdə də çıxada bilər. Bəli, istənilən bank filialına müraciət edib Füzuli rayonundan olan vətəndaşımız bir dəfəlik ödəməsini ala bilər. Bodrumda havalar isti keçsə də insanların dənizdə çimməsi qadağandır. Qaydaları pozanlar cərimələnir. Türkiyə mayın sonundan etibarən daxili, gələn aydan isə xarici turizmə başlamağı planlaşdırır. Sevgili dostlar, hepinize sıcak Bodrum'dan merhabalar. Özellikle geçtiğimiz hafta
havaların ısınması ve aynı zamanda da korona ile ilgili bilgilerin genelde pozitif gelmesi sebebiyle maalesef ülkede belli bölgelerde bir rehavet oluşmadı değil. İnsanların denize girmesi, işte havuza girmesi, buna benzer konular gündeme geldi. Fakat şu anda Türkiye'de belli illerde hala sokağa çıkma yasağı var. Mesela ben Bodrum'da yaşıyorum. Dün çok sıcaktı. Denize girme şansım yok. Çünkü sahillerin tamamı kontrol ediliyor. Denize giren insanlar uyarılıyor. Eğer ki uymazsanız Türkiye'ye Türk parası 3150 TL ceza ödemek zorundasınız. Tabii devlet bunun da kolay olmayacağının farkında ama şurada çok kısa bir süremiz kaldı. Bir aksilik olmazsa 27 Mayıs itibariyle yani bir hafta 10 gün sonra bayramın ertesinde 65 yaş üstü insanların sokağa çıkma yasağı. Ondan sonra birçok işletmelerin hayata geçirilmesi anlamında çok ciddi adımlar atılacak. Tabii burada her zaman için yine şu isteniyor. Sosyal mesafe, maske kullanımı, buna benzer konularda hassasiyet isteniyor ki bu sene zaten hepimizin yapması gereken tedbirlerin başında bunlar gelmekte gayet iyi biliyoruz. Bunun dışında şu anda Türkiye ile turizmle ilgili neler gelişebilir? Öncelikle şu var, bakanımızın yapmış olduğu açıklama istinaden. Ay sonu itibariyle iç piyasa, Haziran itibariyle de yine dış piyasa ile ilgili olumlu mesajlar veriliyor. Şimdi bölgedeki otellerle görüştüğümüzde Bodrum bölgesinde, Kuşadası bölgesinde, Antalya dahil belli tesisler 15 Haziran itibariyle yavaş yavaş tesislerini açma kararını aldılar. Ve bu konuda çalışmaları devam ediyor. Tabii bunda 15 Haziran neden önemli? Almanya'da 15 Haziran itibariyle sınırlar açılacak, seyahat yasakları kalkacak. Tabii ki bu bizim için oldukça önemli. Eğer Almanya Türkiye'ye seyahat yasağını kaldırdı, takdirde edilebilir dediği anda zaten bu şekilde tüm Avrupa ülkelerine örnek teşkil edecektir. Bu da bizim için oldukça güzel bir haber olarak görünüyor. Yeri gelmişken bizim seyahat etmek isteyen ve evvelceden bilet alan, bileti elinde kalan bu dönemde vatandaşlarımız var idi. Azal ve Buta Hava Yolları şirketleri aviabiletlerinin geri qaytarılması müddətini uzadıb. Bu məsələ ilə bağlı, biletlərinizlə bağlı və yaxud onların kompensasiya olunması ilə bağlı aviakassalara müraciət edə bilərsiniz. Elçin müəllim, tamaşaçı suallarını səsləndirmək istəyirəm. 4855 nömrəli abunəçi yazır ki, hərbi xidmətdən yeni gəlmişəm, məşğulluğa müraciət üçün hansı sənədlər lazımdır? Şəxsiyyət vəsiqəsi. Heç bir şəxsiyyət vəsiqəsi özü də əvvəl qeyd elədiyim kimi sosial portalından, internet portalından qeydiyyatdan keçərək məşğulluq al sistemində qeydiyyatdan keçir. Və məşğulluq xidməti orqanlarının göstərdiyi xidmətlərdən yararlana bilər işsiz olduğu halda. Təşəkkür edirik Elçin müəllim, minnətdarlıq, çox sağ olun, bayram günündə gəldiniz və bizim tamaşaçıların suallarını cavablandırdınız. Mən də sizə və atılı kollektivinə bir daha bayramını təbrik edirəm. Eləcə də Azərbaycan xalqını, bütün müsəlman xalqını Ramazan bayramını da eləcə də Azərbaycan xalqı qarşıdan gələn 28 May bayramını da təbrik edirəm və hər birimizə uğurlar arzulayıram. Yəni bu sonuncu olsun. Yəni bizim nəsil o qədər gördü ki, bütün bu pandemiya qalmışdı, onu da gördük. Və bir də arzum odur ki, səmimi deyirəm, ürəkdən gəldi. Belə bir verilişi mən hazıram Şuşada verim. İnşallah. Keçirik. Təşəkkür edirik Elçin müəllim. Minnətdarıq. Bəli, vaxt vədə yetişdi. Sağollaşmalıyıq. Pis və yaxşı yaşanan bütün başlanğıcların sonu var. Dünyanın gəlişi belədir. Biz də bu müqəddəs günlərdə yaşadığımız çətin durumun tezliklə sona yetməsini arzulayırıq. Pis günün ömrü az olar. Yaxşı və sağlam ömür diləyi ilə sabaha qədər deyirik. Sabah vaxtınız olsa eyni saatda görüşək. We'll be right back.